Azərbaycanın müxalif partiyaları parlament seçkilərini boykot etdi. Nə əldə edəcək? Heç nə. Azərbaycanda müxalifət partiyalarının növbədən kənar parlament seçkilərə getmək barədə qərarları siyasi gündəmin əsas müzakirə obyektidir. Gəncə Azərbaycan Partiyasının sədri ağası Şakiroğlu da qeyd edir ki, müxalifət partiyaları bu seçkiyə getməməklə heç nə əldə edə bilməyəcəklər. O bildirir ki, seçkilərə gedib ölkədə siyasi aktivliyi artırmaq lazımdır. Növbədən kənar parlament seçkiləri tələskənlikdən əmələ gəlməyib. Hələ parlament seçkiləri, növbədən kənar parlament seçkiləri 1 il bundan öncə nəzərdə tutulurdu keçirilməsi üçün. Təxminən ötən ilin, 2018-ci ilin payız aylarında nəzərdə tutulurdu. Sadəcə 2018-ci ilin yayında Azərbaycanda yaşanan bir çox olaylar, Azər İşıqda o baş vermiş məmmalı yanğın, işıq krizi deyə şərt olaraq, daha sonra Gəncə şəhərində, Gəncə şəhər icra hakimiyyətinin başçısının vurulması ölkə gündəmini elə bir vəziyyətə gətirdi ki, elə bir qaynar bir vəziyyətdə seçkilərə getmək mümkünsüz etdi. Proses bir qədər uzandı. Bu ilində, yayında növbədən kənar parlament seçkilərinin keçirilməsi nəzərdə tutulurdu. Bu 2019-cu ilin yayında da müəyyən bir hadisələr baş verdi. O hadisələri hər kəs bilir. Həmin o hadisələr fonunda bir qədər yubandı. Mən açığı düşünürdüm ki, yəqin ki, yanvara bu proses başlayacaq. Təxminən bir ay, bu orada mənim şəxsi analizim idi. Bir ay mənim analizim bir qədər tez baş verdi. Amma ümumilikdə götürsək, bu növbədən kənar parlament seçkiləri prosesi yubandı. Müxalifətə nə verəcək? Mən hesab edirəm ki, müxalifət A-sından Z-sinə hər biri seçkilərdə iştirak etməlidir. Seçkilərdə iştirak etmək vətəndaş fəallığına gətirib çıxara bilər. Bilirsiniz, Azərbaycanda son illər ictimai-siyasi mühit gərginləşib və kifayət qədər də ictimai-siyasi fəallıq var. Bu ictimai-siyasi fəallığı daha yuxarı səviyyə çatdırmaq və dinamiki artırmaq üçün seçkilərdə iştirak etməyi mən mütləq zərurət hesab edirəm. Təsəvvür edin ki, Azərbaycanın müxalif partiyaları parlament seçkilərini boykot etdi. Nə əldə edəcək? Heç nə. Ağasif Şakiroğlu qeyd edir ki, sədri olduğu gələcək Azərbaycan partiyasından növbədən kənar parlament seçkilərində iştirak edəcəklər. O bildirir ki, bu parlament seçkiləri digər seçkilərə nisbətən daha şəffaf keçiriləcək. Eyni zamanda Ağasif Şakiroğlu ölkədə dinc ağ inqilabın getdiyini də bildirir. Həftənin şənbə günü gələcək Azərbaycan partiyasının idarə heyətinin növbədən kənar toplantısı keçirilib və partiya növbədən kənar parlament seçkilərində iştirak etmək haqqında qərar qəbul edib. Mən özüm şəxsən pozitiv düşünürəm. Mən düşünürəm ki, bu seçki əvvəlkilərdən fərqli olacaq. Ən azından 50%. Ən azından elə dairələr olacaq ki, mən bu dairələrin sayını təxminən 50-55 hesab edirəm, orada qismən demokratik seçki və yaxud da demokratik seçki keçirilsin. O da namizədlərdən asılı olacaq. Yəni, əgər mən bir namizəd kimi tutaq ki, 8 salib binə qədər birinci seçki dairəsindən namizədliyimi irəli sürürəmsə və bu dairədə 49 min seçici varsa, mən həmin o dairənin minimum 35 min seçicisini seçkilərə gətirə bilirəmsə, burada sataşaqlaşdırma olsa belə nəticələrə təsir etməyəcək. Ölkədə bir dinc ağ inqilab yaşanıb. Ölkədə bütün korrupsiyaya əli bulaşmış, adı mənfi hallarda, mənfi əməllərdə hallanan məmurlar demək olar ki, tarixin arxivinə yollanılıb. Demək olar ki, 3-4 belə bir məmur qalıb. Mən hesab edirəm ki, onlar da qarşıdakı aylarda öz tutduqları görevdən vidalaşacaqlar. Belə bir məqamda, belə bir zamanda, misal üçün, iqtidar ortaya mövqe qoyur. Gəncləşmə siyasəti. Yəni, bu prosesə belə bir ad qoyur. Mən isə buna ağ inqilab deyirəm. Dinc, qansız qadasız, oliqarxlaşmış, korrupsiyaya əli batmış, Azərbaycanın dövlət büdcəsinin malını talamış məmur elitası və siyasi səhnədən gedib. Biz nə istəyirdik müxalifət olaraq? Biz məyər istəmirdikmi ki, Ramiz Mehdiyev tutduğu vəzifədən azad olunsun? Biz bunu istəyirdik. Biz məyər istəmirik ki, Kamal Əhmədov tutduğu vəzifədən azad olunsun? Biz bunu istəyirik. Çünki adam
cinayət törətdiyi cinayətlər içində batıb. Onun da ömrünə az qalıb. Biz istəmirdik mi ki, medianı məhv etmiş, ölkənin siyasi sistemini məhv etmiş Əli Həsənov tutduğu vəzifədən azad olunsun. Adam azad olunub. Yəni, məyər mütləqdirmi ki, Asif Şakiroğlu və yaxud da qeyrisi hakimiyyətə gəlib bu məmurları tutduğu vəzifədən azad etsin. Yerinə yeni, potensiallı, gənc, bir belə deyərdim, bir məmur ilisası formalaşdıraq. Biz bunu istəmirik, biz bunu istəyirik. Əgər bunu İlham Əliyev edirsə, mən buna sevinirəm.